Mən ikili standartlara yol verilməməsi üçün tərəfdaş ölkələri BMT Təhlükəsizliyi Şurası qətnamələrinin icra mexanizmlərinin təklif edilməsi və hazırlanması səylərinə qoşulmağa dəvət edirəm. Biz Təhlükəsizliyi Şurasının bəzi qətnamələrinin bir neçə gün ərzində icra edildiyinin şahidi olmuşuq. Azərbaycana gəldikdə isə həmin qətnamələr 27 il ərzində yerinə yetirilməmiş qaldı. Təhlükəsizliyi Şurasının qətnamələrinin tələblərinə Ermənistanın əməl edəcəyinə dair heç bir ümid yox idi. Bütün bu illər ərzində Ermənistana qarşı heç bir təzyiq olmamış və sanksiyalar tətbiq edilməmişdi. Əksinə, Ermənistanın hərbi siyasi rəhbərliyi Azərbaycanı yeni torpaqlar uğrunda yeni müharibə ilə hədələyirdi. Bu faktları Prezident İlham Əliyev BMT-nin Asiya və Sakit Okean üçün İqtisadi və Sosial Komissiyasının 77-ci sessiyasında video formatda təqdim edilən çıxışı zamanı səsləndirib. Millət vəkili Hikmət Babaoğlu deyir ki, 27 il kağız üzərində qalan BMT qətnamələrini Azərbaycan 44 gün ərzində həyata keçirdi və regionda yeni geostrateji reallıqlar yaratdı. Azərbaycan Prezidenti bu kontekstdə bəyan etdi ki, Azərbaycan beynəlxalq hüququn tələblərini yerinə gətirməyə müvəffəq oldu, ərazi bütövlüyünü bərpa etməyə müvəffəq oldu və eyni zamanda Birləşmiş Millətlər Təşkilatının Təhlükəsizlik Şurasının qəbul etdiyi qətnamələri nəhayət yerinə gətirmiş oldu. Beləliklə də milli dövlət kimi təkcə öz məqsəd və vəzifələrini yerinə yetirmiş olmadı. Eyni zamanda beynəlxalq münasibətlər sistemində BMT kimi mötəbər bir təşkilatın, onun Təhlükəsizlik Şurasının qətnamələrinin yerinə yetirilməsinlə bağlı yeni bir prezident yaratmış oldu. Bu mühüm bir mesaj idi. Prezident tədbir iştirakçılarına işğal dövründə Azərbaycanın bütün şəhər və kəndlərinin yerlə yeksan edildiyini, Ağdam şəhərini görən xarici mütəxəssislərin buranı Qafqazın Xirasiması adlandırdıqlarını bildirib. Ötən dövr ərzində, yəni Ermənistanın Azərbaycan torpaqlarını 30 il işğal altında saxladığı müddətdə Azərbaycanın mədəni irsinə qarşı, mənəvi irsinə qarşı, təbiətinə qarşı ermənilərin törətdiyi genosid və ekosidlə bağlı məsələləri dünya ictimaiyyətinin diqqətinə təqdim etdi və ermənilərin bir nə qədər barbar bir tayfa olmaları, nə qədər vəhşi bir tayfa olmalarını faktlarla bu mötəbər tədbirin iştirakçılarının diqqətinə təqdim etdi. Əslində bu verilən mesajlar həm Azərbaycanın mövqeyi idi, həm Azərbaycanın yaratdığı yeni reallıqların dünyaya çatdırılması idi, həm də Azərbaycanın sülhpərvar mövqeyinin, tərəfdaşlıqdan yana olan mövqeyinin, əməkdaşlıqdan yana olan mövqeyinin bəyan edilməsi idi. Çünki Azərbaycan öz ərazi bütövlüyünü bərpa etdikdən sonra başqa heç bir dövlətə qarşı ərazi iddiası irəli sürmür, beynəlxalq hüquqa rəyat edir, onun tələblərinin yerinə gətirilməsi üçün əlindən gələni edir və eyni zamanda post-müharibə mərhələsində tərəfdaşlıq və əməkdaşlığın bərqərar olunması üçün, dünyada sülhün və sabitliyin bərqərar olunması üçün əlindən gələni edir. Now there is a huge task. Hazırda qarşımızda işğaldan azad olunmuş ərazilərdə tamamilə dağıdılmış şəhər və kəndlərin, bütün mədəni və dini abidələrin bərpası kimi nəhəng vəzifə dayanır. Yenidən qurma prosesi çərçivəsində ağıllı şəhər, ağıllı kənd və yaşıl enerji konsepsiyalarından istifadə olunacaq. Mən dost ölkədən olan şirkətləri işğaldan azad olunmuş, Lüksemburqdan 4 dəfə böyük olan ərazidə 20 qiyaslı yenidən qurma işlərinə dəvət edirəm deyə Prezident İlham Əliyev fikrini ifadə edib. Dövlət başçısı bu yaxınlarda növbəti 10 il üçün sosial-iqtisadi inkişafla bağlı milli prioritetləri açıqladı. O, bura rəqabətli insan kapitalı və müasir innovasiyalar məkanı, o cümlədən işğaldan azad olunmuş ərazilərə böyük qayıdış, təmiz ətraf mühit və yaşıl artım ölkəsinin də daxil olduğunu bildirib.